Şəmkirin Qaracəmirli kəndində yaşlı kişi ilə qadının yaşadığı fermaya basqın olub. Basqın edən şəxs ferma sahibi 79 yaşlı Qəzənfər Hacıyevi və onun həyat yoldaşı. 73 yaşlı Roza Hacıyevanı döyərək müxtəlif bədən xəsarətləri yetirib. Xəsarət alanların qohumları bildirib ki, basqını kənd sakini 19 yaşlı Ürfət adlı oğlan törədib. 19 yaşlı gənc Qəzənfər Hacıyevin onun şəxsi təsərrüfatından heyvan satdığını öyrənib. Elə bu məqsədlə zərər çəkmişlərin yaşadığı evə basqın edib. Ev sahibinin oyandığını bilən basqınçı yaşlı insanları döyüb. Evdə içərisində 600 manat olan pul qabını aparıb. Yaralılar dərhal Şəmkir Mərkəzi Rayon Xəstəxanasına yerləşdiriliblər. Qəzənfər Hacıyevin vəziyyətinin orta ağır, Roza Hacıyevanın vəziyyətinin kafi olduğu bildirilir. Faktla bağlı Şəmkir Rayon Polis Şöbəsində araşdırma aparılır. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.